bir anı benim için çok tekrar olunmazdı. Havanın değişmesi, ilin fesilleri, bunlar hamsi fantastikti. Senetten dünyada büyük amil yok. Milleti de senetiyle tanıyırlar. Tarih de senetle tanınır. Ona göre senetkar olma hoşbahtlık demeydi. Rəssamlıq sənətində özünün orijinal yaradıcılıq yolunu seçmiş və onu əhatə edən aləmi özünə məxsus tərzdə kətan üzərinə köçürən bu rəssamın çəkdiyi tablolara baxarkən, biz tamaşaçılar onları yaradan rəssamın dünyasına nüfuz etmiş hisslərin səmimiliyini açıq-aydın hiss edirik. Rəssamın ilham mənbəyi Abşerondur. Abşeronda hər şey, dəniz, səma, torpaq, qayalar, onların daim dəyişən rəngləri rəssamı həyəcanlandırır. Hörmətli tamaşaçılar, artıq başa düşdüyünüz kimi Azərbaycan incəsənətinin ən parlaq dövrlərindən biri olan Abşeron rəssamlıq məktəbinə həsr etdiyimiz silsilə verilişlərimizi davam etdiririk. Və bugünkü verilişimizi bu birliyin parlaq nümayəndələrindən biri, bütün ömrünü Abşeronun gözəlliklərini tərənnüm etməyə həsr etmiş. Bu gözəllikdən doymayan və onu tamaşaçısına da sevdirən istedadlı rəssama həsr etmək istəyirəm. Bu, hamımızın yaxşı tanıdığımız, hörmətli, çox sevilən, sözün əsl mənasında xalq rəssamı olan Fərhad Xəlilovdur. Xəlilovun ilham mənbəyi Abşerondur. Onun yaradıcılığının aparıcı motivi Abşeron mənzərələridir. Zaqulba, Buzovna, Göradil, Nərdaran, Məştağa. O, bu mövzuya müraciət etməkdən yorulmur. Abşeronda hər şey, dəniz, səma, torpaq, qayalar, onların daim dəyişən rəngləri rəssamı həyəcanlandırır. Rəssam gözəlliyi görəndə sevinə bilir. Təbiətin hər halından, Xəzərin üzərində qürubun təsvir olunması rənglərindən vəcdə gəlir. Fərhad mənim, Abşeron məktəbi deyək də, bu belə Abşeron rəssamları adlandırılan bir anlayış var. Bəli. Abşeron məktəbi bu bir fəlsəfədir. Bu bir dünya görüşüdür. Bu bir nəzər nöqtəsidir. Bax, sizin üçün Abşeron nədir? Bilirsiniz, sözlər hələ bil ki, mənim sözlərimin davamıdır. Ona görə ki, mən çox şadam ki, bu günləri Abşeron məktəbi artıq ayrı cürə səslənir. Abşeron məktəbi çevrilib bir, mən deyərdim, meyyara. Amma mən həmişə demişdim ki, Abşeron məktəbi forma deyil. Nə deməkdi? Əlbəttə o deməkdi ki, Abşeron rəssamları sənətin, dərinliyin, sənətin, əsliliyin axtaran bir insanlar idi. Abşeron əlbəttə mənim qanımdır. Abşeron, o mənim həyatımdır. O mənim
yaşayışımdır. Elbette ben gözümü açıp Abşeron'u görmüşüm. Bağ, Abşeron, qonaqlıq, hamısı Abşeron'da geçir. Ve ilk addımlarım rəssam kimi elbette Abşeron'da geçir. Boz, tünd qəhvəyi, qəhvəyi rənglərin çalarları vasitəsilə havada yaranan rütubətçisini, Abşeronu daim cövlan edən, qumu çimərliklər boyu yayan, ağacların budaqlarını pıçıldadan küləyin ən xəfif titrəyişini belə ustalıqla duyur və ötürə bilir. Fərhad mürəkkəb, qeyri-adi rakurslardan çox istifadə edir. Onun rəsimlərində Abşeron kəndlərinin dar küçələri gah qıvrılaraq dikdirlərə qalxır, gah da dənizə tərəf aparır. Fərhad çox tipik bir nümayəndədir bu məktəbin arasında. Abşeron rəqqarlığı, Abşeron motivləri, Abşerona vurğunluq. Fərhad şəhər adamıdır, urbanistdir və çox müasir və modern bir insandır. Amma bunu düşündükcə mən şəxsən kövrəlirəm. O daha çox torpağı, Abşeronun qumunu, dəniz bizim Xəzərin sahilini, əncil ağaclarını və ümumiyyətlə Abşeronun kolorisini çox sevir. Onun hətta işlədiyi yer də Abşeron torpağındadır, Abşeron bağlarındadır. O biri tərəfdən, bilirsiniz, Fərhad hər bir səfərindən, amma səfərləri uzaq yerlərə olur. İngiltərə, Fransa, dəfələrlə Rusiya və o hər zaman bu səfərlərdən çox böyük bir məhsul gətirir. Məhsul da ki, mətbuatdır, rəylərdir və tamaşaçıların hörməti. Fərhad haqqında mən onu deyə bilərəm ki, biz şəxsən tanış olmamışdan əvvəl mən onun əsərləri ilə tanış oldum, daha doğrusu reproduksiyaları ilə cəlb elədi məni. Və o vaxt mən Qobustan İncəsənət Toplusunun baş redaktoru idim. Biz jurnalın üz qabığında onun bir mənzərəsini verdik, elə Abşeron mənzərəsini. O vaxt Fərhad çox cavan idi, tanınmış rəssam deyildi. Ona görə hətta təəccüb qalırlardı ki, elə tanınmayan bir rəssamın biz şeydə üz qabığında şəklini veririk. Amma sonra vaxt sübut elədi ki, bu o vaxt tanınmasa da sonra tanındı. Və biz tanış olduq, əvvəl dost, sonra çox yaxın dost olduq, indi bugün də çox yaxın dostuq. Abşeron məktəbi düz deyirsiniz, orada bir çox, bir neçə rəssamlar var. Vacib deyil ki, bunlar Abşeronludurlar, Abşeronda doğulublar, ya Bakıda doğulublar. Vacib odur ki, bunlar Abşeron ruhunu hiss edirlər. Məsələn, Fərhad Xəlilovun, tutalım, bir bağ evinin şəklini çəkirsə, ya bir həyətin darvazasını çəkirsə, bu hiss olunur ki, bu Abşerondur. Məhz bu Abşeron mənzərəsidir. Yaxud bir tək ağacını çəkirsə, Abşeron ağacını çəkirsə, adam elə hiss edir ki, güya külək bax, bu ağacı titrədir. Yəni bu Abşeron mənzərəsinin ruhunu tutmaq, onun özünə məxsus spesifikasını, özəlliyini göstərmək Fərhadın əsərlərində çox vacib yer tutur. Я его работы люблю, потому что он – это он и никто другой. И он видит по-своему, понимаете, основную вещь. Понимаете, вот смотрите, как будто земля вот умытая. Вот посмотрите, какая красивая работа, очень красивая. Земля, море. Вот он пишет, как будто бы чувства свои, может никуда не смотреть. Вот сегодня он такой, а завтра другой в свете. Ну вот пейзаж
тоже запоминающийся, потому что это Апшерон. Ни казах, ни сумгаит, это Апшерон только. Но это Апшерон инжир. Это лицо Апшерона. Вот видите, вот все эти деревья – это инжир. Красивый пейзаж, ничего не скажешь. Краску чувствует он, краску. Видите, вот это все красиво. И он вот сам даже не замечает, когда натура остается в стороне, он пишет уже то, что он облюбовал когда-то. То, что ему нравится больше всего. Натура как-то импульс дает ему только. От души он пишет. Поэт. Вот Апшерон, видите? Простая вещь, Апшерон. А это уже близко к фантазии его. Вот дрязь, посмотрите, какая. А это Апшерон чистый. Он быстро пишет, кстати. Меняет, но пишет быстро. Фархан Халилов'ın birinci kelam. Moskva'dan gelenden sonra, Bakı'ya bir neçe gitenden sonra onlar meşgidik, böyle bir ressam var, caban ressam. Çok meyli var bizim tarafa, böyle diyek. Cavada, Arasma, Manada'da, öde yakşı damlar yakşıdı. Ben tanış oldum onunla, gördüm, caban oğlanıydı. Sonra gördüm, bu oğlan doğrudan bunlardan farklıydı. İstikamını duydu, bize koşulmak istiyor, gelmek istiyor, bakmak istiyor, görmek istiyor. Bir sözle ressamdır, bilinir. Yavaş yavaş bizim şeye koşuldu, biz olduk bir yerde. Sonra çoklu biz gezmeylere giderdik. Dile kalk, pazınat, iyisin. Evvelce biz Kobus'tan, Nazar'da, Rasim'le, Caban'la, Tofik'le gelirdik. Sonra bizim diyafazamız böyüdü. Sonra ahir vakti Allah İşte Azerbaycan rayonlarını biz başladık gezmeye. Farkat Hoca bizi inandı, yetişmiş ressam idi. Çok yerlerde oldu, çok yerler gezdik, çok nece diller çörek kestik duzuna. Böyle Farkat'la tanış olduk. Bizi birleştiren ümumi sanat hakkında tek ressamlık yok. Ede filozof, ede literatura, ede çok uygun gelir. İnsanları yakıştıran, yakınlaştıran deli bu Mehmet olur. Ressamları da bu. Bizim bir var çinovnik, bir var ressamlar, pavun dalıcı insanlar, hamısı bilir bunu, aydın şeydi. Yani ad olsun, adın büyüğü olsun, profesör ol, ne bileyim, zahmetli ol, göz kabağında ol, insta dersliğine, artkine, akademik ol, kanesim tabii. Bu bizim alemimizde, şahsen ben, Cavad, Rasim, Tofik, Ferhat, bize o çeselemirdik. Bizim öz Allah'ımız vardı. Bu böyle doğmalıdır. Ferhat Xəlilov 1946-cı il, oktyabrın 26-sı Bakıda. Görkəmli siyasi xadim, Qurban Xəlilovun ailəsində dünyaya gəlib. Orta təhsilini Fərhad 23 saylı məktəbdə almışdı. İlk peşə təhsilini isə 1961-1966-cı illərdə Əzim Əzimzadə adına rəssamlıq məktəbində almışdı. 7-ci sinifi bitirəndən sonra, qabaq eləyib, 7-ci sinifdən sonra rəssamlıq məktəbinə qabula getdim. Amma 7-ci sinifə qədər çox fəal 23-cü məktəbdə fəaliyyət göstərmişdim. Məktəbdə bütün duvarlar mənim əsərlərimlə bəzənmişdi. Ona görə ki, 5-ci sinifdə artıq mən Rus klassiklərin demək olar ki, bir çox əsərlərini işləmişdim. Vasnetsovdan tutmuş, Savrasovdan tutmuş, bütün onların əsərlərini kopya yağlı boya ilə katanda 7-ci sinifdən sonra mən getdim rəssamlıq məktəbinə. Orada da mən deyərdim, fəal idim. İkinci kursda artıq mən Irving Stone'un kitabını oxumuşdum, Jaj de Rizni, Van Gogh haqqında və o kitab mənim dünyamı çevrilmişdi. Bir yeni dünya açılmışdı mənim üçün. Mən çox təbiyyətdə işləyirdim. Amma müəllimlər əlbəttə özləri xoş niyyətli idi. Lətif müəllim idi, Qafar müəllim idi. Böyük ağa müəllim idi.
Nadir Qasımov, sonra Mirzaha Qafarovlar cavan gəlmişdi. Mən onlara minnətdaram, ona görə ki, rəssamlıq məktəbində düzdür, tələb olunurdu ki, proqram olsun, o olsun, amma bunu ilə bərabər olar, hamısı rəssam idi. Və niyyətləri xoş idi. Onlarda pislik eləmək, sıxmaq, yox. Onu mən deyərdim, yalandan eləyirdilər ki, elə çıxsın ki, onlar sərtdirlər. Amma onların niyyətləri çox xoş idi. Fərhad Xəlilov sonra təhsilini Moskvada, Stroganov rəssamlıq məktəbində, 1969-1975-ci illərdə isə Moskvadakı poliqrafiya institutunda davam etdirib. Moskvaya gələndə artıq mən bir rəssam kimi özümü demək olar tapmaq yox, amma artıq özümü rəssam kimi hiss edirdim. Axtarışdaydım. Və Stroganov o institutunda bu heç cürə düzdür, gəlmirdi. Ona görə ki, mənim söhbətlərim, sinifdə olan söhbətlərim sənət haqqında ümumiyyətlə heç cürə deməli, onların siyasətinə düz gəlmirdi, uyğun deyildi. Və artıq mən bir imtihan verirdim, daha doğrusu zaçot. Eşidirəm qapının dalında bizim o zafkafedra var idi. Müəllimiyə deyir ki, buna zaçot qoyma. Mən bunu eşidirəm qulağımla. Deməli, zaçotu mənə qoymasalar, mən imtihan verə bilməyəcəyim də. Mən başa düşdüm ki, mən gedməliyəm buradan. Həmin o zaçotdan mən qalxdım yuxarı, həmin adamın yanına. Zalımın familiyası Qarbaçov idi. Girdim onun otağına, dedim ki, bilirsiniz nə var, mən buradan gedirəm. Elə sevindi o, deyir, çox düz eləyirsiniz. Çox düz eləyirsiniz, bizdir onsuz da sizi açıq üzümə deyir. Biz onsuz da sizi qoymayacaqdı buranı qutarmağa. Dedim, mən bildim. Amma mənim o akademik spravkamı verin. Verəcək, hamısını yazdılar, verdilər ki, mən oxumuşam Stroganovkada. Mən apardım, verdim kağızlarımı poliqrafik institutuna. Çox gözəl bir şəraitdə orada oldum. Yəni, çox azad. İlk dəfə mən sizə dedim, 5 qiymətin mən rəngkarlıqdan almışam poliqrafik institutunda. Orada Qançırov var idi, çox, özü çox yaxşı rəssam. Mən onun əsərlərimi göstərəndə mənə dedi ki, sizə nə, kağız lazımdır, hə? Göstərən kimi ona işlərimi, mən də ona açıq dedim ki, bəli, mənə kağız lazımdır. Kağız lazımdır ona görə ki, mən sizə açıq dedim, mən institutu atıb gedərdim. Amma atam məndən xahiş eləmişdi. Mən demişdi, mən səndən heç nə xahiş eləməmişəm. Yox. Bax, xahiş eləyirəm sənin ali təhsilli olasın. Və düz fikirləşmişdi və onun o xahişini mən yerinə yetirdim və o yerinə də düşdü həyatda. Atası Qurban Xəlilov uzun illər ölkəmizdə yüksək vəzifə sahibi olub. Azərbaycan SSR-nin Maliyyə Naziri vəzifəsində, daha sonra Azərbaycan SSR-i Ali Soveti Rəyasət Heyətinin sədri vəzifəsində çalışıb. Atam İranla 6 yaşında gəlib çıxmışdı Bakıya nənəsi ilə. Ayrı heç kimi yox idi burada. Özü, öz gücü ilə heç kimi olmaya həyatında bütün zirvələrə özü nail olmuşdu. Və o çox, mən deyərdim, şərəfli bir yol keçmişdi. Artıq cavan adam olaraq o müharibəyə gedib özü yazılmışdı. Amma o zaman o iki hərbi zavodun direktor işləyirdi. Heç 30 yaşı yox idi. Və o mühəndis idi və mühəndis kimi gedib yazılmışdı o sapyorniy vayska. Və artıq gəlmişdi təhvil verməyə zavodu. Zavod Dirjinski və leytenant Şmit bağırıb məcbur olmuşdu düz Stalinə zəng eləmək. Artıq onun hərbi hissəsi bilinirdi. Onu heç kim saxlaya bilməzdi. Və başa salmışdı Moskvada ki, bu hələ bilir ki, orada daha çox xeyir gətirəcək bizə. Xəbəri yoxdur ki, bu
avtomat kimi bıraxır, Katyuşan hissələrin kimi bıraxır, daha vacibdir bizim üçün. Və onu saxlatdırmışdı özü. Naxçıvana yolladı onu və orada atam o molibden zavodu, o vaxt yol yox idi, heç nə orada bu tikintiləri apardı. Və 3 ildən sonra bütün orada işləri bitirmişdi. Sonra da, qaydandan sonra da həmişə məsul vəzifələrdə çalışdı. Bir neçə nazirliklərin naziri oldu. Axırıncı o maliyyə naziri işlədi, 10 il. Ondan sonra Heydər Əliyev hakimiyyətə gələndə onu dəvət elədi Ali Sovetin sədri. O başa düşdü ki, yoxladı, yəni bilirdi, bu təmiz adamdır. Bundan heç bir sürpriz ola bilməz. Elə də oldu, 16 il işlədi. Heydər Əliyev gedəndən sonra Moskvaya bir dəfə dedi mənə atam ki, dayı mən işləyə bilmərəm. Heydərdən sonra o bürolarda mən iştirak eləyə bilmirəm. Yadımdan dedi, ya ondan sonra mən Heydər Əliyevdən sonra büroda ayrılarla mən otura bilmərəm. Və o yaşı da çox idi. Yəni artıq 85-ci ildə atamın 79 yaşı var idi. Yəni demək istəyirəm, özü öz gücü ilə, öz ağlı ilə həyatında mən deyə bilərəm ki, 5 dənə orden Leninə Azərbaycanda az adam alıb, bilmirəm kim alıb. Amma o 5 ordeni almışdı. Hələ belə vermədilər onu. Dörd uşaq anası olan Gülsüm Xəlilova həkim olmasına baxmayaraq bütün həyatını ərinə və uşaqlarına həsr etmişdi. Anam çox maraqlı adam idi, çox. 16 yaşında o klub müdürü işləmişdi. Sonra tibin üstünə daxil olmuşdu, bitirmişdi. Neçə vaxtsa işləmişdi, amma çox yox. Sonra ki, birinci uşaq olandan sonra artıq o işi qoymuşdu bir qırağa və uşaqlarla məşğul olmuşdu və həyatını uşaqlarına həsr etmişdi. O, əsli mənada ana idi və əsli mənada bu günləri ki, bizə çatmır. Onun özünə məxsus yumoru var idi, özünə məxsus danışıq qabiliyyəti var idi. Ona görə o bir mərkəz idi bizim ailənin, bütün qohum ağrabənin mərkəzi idi. Fərhadın çəkdiyi şəkillərin parlaq obrazlığının arxasında mütləq gerçəklik və çox diqqətli müşahidə dayanır. Yerli sarımtıl daşlardan tikilmiş evlər və hasarlar rəngi və cizgiləri ilə təpələrin və vadinin relyefini təkrarlayaraq sanki onlarla birləşir. Səmanın rəngi evlərin pəncərələrində və yerli sakinlərin çox sevdiyi qapı pəncərənin göy rəngində əks olunur. Rəsimlərin böyük ölçüləri Abşeronun canlı obrazını yaratmaq istəyindən irəli gəlir. Çox sevdiyi mənzərədə rəssam əbədi, daimi, sabit olanı axtarır və tapır. O, fəlsəfi simbolikaya can atır. Çalışır ki, çəkdiyi mənzərələr tək yerlilər üçün deyil, həm də yer üzündəkilərin hamısı üçün əl çatan olsun. Abşeronun gözəlliyi çox adama bəllidir, görmürlər, başa düşmürlər. Abşeronun təbiəti, Abşeronda olan sadəlik, ən yüksək mənada sadəlik, bəlkə də mənim yaradıcılığımda əsas bir məqam. Abşeron sadə kişi bir təbiətidir və
Məndən soruşanda ki, siz keçmişdə belə işləyirdiniz, elə işləyirdiniz, bu günləri lap. Bəli, mən o sadə yolu həmişə seçmişəm. Rəssam sənət dünyasına məhz mənzərə şəkilləri ilə qədəm qoyub. Hələ yaradıcılığa başladığı ilk illərdən novatorluğa meyil göstərən rəssam bütün yaradıcılığı boyu öz ideyalarına sadiq qalmışdı. Tablolarda təbiət rəssamın qeyri-adi poetik hissindən canlanıb. Dəniz, torpaq və səma varlığın əsasıdır. Rəssam bu həqiqəti tamaşaçıya da tərqin edir. Onun tablolarını seyr edən tamaşaçı inanır ki, o özü də bu varlığın ayrılmaz hissəsidir. Dənizə gedərsən, qabaqlar mən səhər tezdən gedirdim oradan. Bir gözə Fərqat oldu, bilmem, Fərqat dənizdə. Axşamda hava bir rejim, daha dənizə gedən vaxt deyir. Bir gözə Fərqat orada, ama Fərqat dənizdə. Çox sevirəm ki, onu. Özəl, gedir, indiyəcən gedir. Təbii ki, dənizi sevməmək olar. O da hələ çiğnə. Bir şey Moskova'da sergiydi, İmamlı sergiydi. Ben gidip bakırıq, Respublikalardan hapsanlar vardı orada. Sonra Fərqadın işleri vardı orada. Mənzərələrdi. Bu yerli mənzərə, Afşeron mənzərələr. Bakıram, yaxşı mənzərələrdi, çok yaxşı. Fikirləşirəm ki, bu işler indi asılıydı Moskova'da. Puşkin müzeyində, o fransızlar olan zalda, oradaki Derin, Matisse, Van Gogh, mənim sevimli rəssamlarındandı bunlar və ilaxır. O zalda bir o işlərin arasına bunu da qoyardı, o peyzaj dediği gibi Moskva'daki. Təbii oturacaqdı yerində. Bunu bağlı böyle interesi, ama bizde bizim ürəyimiz çatmır diye ki, bu belədir, belədir. O vaxt edir, sonra göstərir. İndi çox o yaxşı rəssamı deyəndə deyir, Adiniz Luşi. Belə bir şey var. Deyəndə ki, Aftaroy takov, yəsi var? То солнце, о котором я говорил. У меня такой проект был, когда человек долго смотрит на солнце, он сам начинает излучать солнце, превращается в солнце. Вот эта вещь, в принципе, это превращение, когда солнце проходит через тебя. Не остается ни глаз, ничего не остается. Я совершенно не думал, я писал какую-то вещь, и вдруг она именно пошла в эту сторону. Rəssam özünü və tamaşaçını toparlamağa, sakit düşünməyə, təbiəti hiss etməyə alışdırır. Rəsm çəkmək manerası, mürəkkəb rəng düzümünə meyli, zərifliyi, incəliyi və gücü birləşdirmək istəyi ona duyğularını kifayət qədər dəqiq ifadə etmək imkanı verir. Xəlilov insan hisslərinin son dərəcə incə çalarlarını başa düşür və ötürür. Onun zahirən sakit tablolarının cazibədarlığı bəlkə də məhz bu hiss etmə qabiliyyətində gizlənir. Çəkdiyiniz əsərlərdə xüsusi, yalnız sizə məxsus, özünüz yaratdığınız bir dünya təsvir olunub.
Bax, sizin fikriniz ya, tamaşaçı bu dünyaya düşmək istəyərdimi? Əlbəttə, mən hər bir rəssam bunu istəyir. Elə dünyada rəssam yoxdur ki, o aramsı yalan-yalan söhbətlərdir ki, rəssam özü üçün nəsə eləyir. Yox, rəssam çalışmalıdır, heç kimi aldatmasın. Özünü də və baxanı da. Amma özü üçün işləyir, hamı özü üçün yaşayır. Amma sən istəyirsən ki, sənin dünya görünüşün, sənin fəlsəfən, sənin münasibətin, sənin hislərin, əlbəttə sən onlarla istəyirsən bölüşəsən, mütləq. Kimlənsə bölüşməlisən bunu, tənha qalmamalısan. Və o çox ağırdır səni başa düşməyəndə. Amma çox zaman görürsünüz ki, sənətkarlar, istedadlı sənətkarlar, görürsünüz ki, çalışır, geçsin o baxanın arxasıca. O düzgün deyil. Sən xoşa gəlmək istəyirsən, o heç düzgün deyil. Ona görə ki, insan bu hislə məhvə gedir. Onun yaradıcılığı heçə çıxır. Gəlik, tamaşaçı geçsin sənin dalınca. Ona görə bu biz mənim kitabımdan danışırdıq. Orada Yakimov üçün yaxşı sözləri var. O deyir ki, Fərhad Xəlilov heç bir sifarişçinin əli altında iş görmür. O rəssamlardandır. Mənim üçün çox vacibdir bu qiymət. Художник очень своеобразного лирико-поэтического дарования. Вот хорошо написано. Это здорово сказано. Вот о нем хорошо написали. Хорошо написали. Причем написали разные люди. Художники, поэты. И там есть очень известные люди. Московские художники писали очень интересно о нем. Они говорят, что поэзии в нем больше всего. Он поэт. Другие говорят, нет, он больше абширонский художник просто. Художник Абширона. В этом они правы, конечно. Так как он Абширон делает, мы не можем. Я пишу так. Спокойно немного, а он буквально рвет на себя все, когда пишет. Не получается, вот буквально, вы не видели, когда у него что-то не получается. А рвет и мечет. Фәрхад кардашымын. Sənətinə aid olan təbii ki, mənim fikirlərim var. Bilirsiniz, amma onlar da mənim aləmimdə onun şəxsi keyfiyyətləri ilə bağlıdır, insani keyfiyyətləri ilə bağlıdır. Fərhad çox qüdrətli bir insandır. Onun iradəsi hər kəsə örnək ola bilər. O, inadkar adamdır. O, öz prinsiplərinə sadiq olan insandır. Həm həyatda, həm dostluqda, həm də sənətdə. O, həm yaradıcılığında, həm də ki, özünün, deyərdim ki, ictimai və rəsmi işində o prinsiplərini dəyişdirmir. Və buna görə də, baxın, neçə illərdir ki, lap cavanlığından Rəssamlar İttifaqına rəhbərlik eləyir və çox yaxşı da rəhbərdir. Və həm örnəkdir, həm bir sənətkar kimi, həm yoldaş kimi, həm kollektivin atası kimi, elə deyək. O çox nümunəvidir və seviləndir. Niyə nümunə deyirəm Fərhad Xəlilova? Çünki o hər bir fərdi stilistikanı,
fərdi yaradıcılıq yolunu qəbul eləyir, dəstəkləyir. O, heç bir zaman kimisə özünə oxşatmağa və yaxud özünü kiməsə oxşadıb, kimdənsə qidalanmağı qəbul eləmir. O, ümumiyyətlə, biraz belə fərdiliyi sevən adamdır və məğrur adamdır. O, heç bir zaman kimdənsə bir zərrə qədər özünə götürməz. Onun öz yolu var, o həmin yolla gedir. Biz çoxdan dostuq, lap çoxdan və onun üçün də mən obyektivliyə demək iddialı deyiləm. Mən dostumdur, qardaşımdır, mən onun müsbət simasına görə onunla dostluq eləyirəm. Mən onun çox mərd adam kimi bildiyimə görə, tanıdığıma görə ondan dostam, qardaş deyirəm ona. Хорошо, у тебя все хорошо. Поэтому я что тебе хочу сказать, что в зале. Какая следующая выставка? Я хочу, чтобы эта выставка, насколько можно, было больше весело. Да. Xasiyyətcə mürəkkəb, lakin ədalətli. Ətraf təzirləri qəbul etməyən, müstəqil, bir qədər də sərt adam olan bu şəxs artıq uzun illərdir ki, çinləri üzərinə düşən missiyanın öhdəsindən layiqincə gəlir. Azərbaycanlı rəssamların yaradıcı kollektivinə rəhbərliyə edir. Fərxad Xəlilov 1987-ci ildən Azərbaycan Rəssamlar İttifaqının sədridir. İstər-istəməz belə bir sual yaranır. Sadaladığımız bu kimi şəxsi keyfiyyətlərə malik, təbiətən azad olan bu rəssam yaradıcılıq və administrativ keyfiyyətləri özündə necə cəmləşdirib? Gəlin bunu onun özündən soruşaq. Məndən aslı olmayan bir anı. Hamısı düşmüşdü bir-birinin üstünə. Atam artıq təqaüdçü idi. Adı seçlənmirdi. Gözü yaşaldı. Mən gələndə onun yanındakı məni sədr seçimlər. Onun üçün mən hiss etdim ki, mən ona həyat bağışladım. İlk növbədə əlbəttə o sıxılan rəssamlar ki, var idi. Yəni, onlar o rəsmi xətlə razı olmayanlar, yəni öz dünya görünüşü ilə yaşayanlar, əlbəttə onlar mənim tərəfdarım idi. Və o bütün səsləri də sayırdılar səhnədə və birinci katib oturub baxırdı ki, yalan bir şey olmasın orada. Komissiya səhnədə işləyirdi göz qabağında. Bu inqilab idi də, SSR üçün inqilab idi, Bakı üçün yox. Mən deyərdim ki, o Sovetin tarixində bir hadisə idi. Ona görə ki, açıq birinci katib, ölkənin birinci, Respublikanın birinci katibi, ayrı adamı təklifləyir, rəssamlar məni seçir. Bu olmayan bir məsələ idi. Və onu da çaşdırmışlar. Bilmirdi ki, insanlar məni istəyir. Onun informasiyası düzgün deyildi. Amma elə bir an idi ki, mən böyük çətinlik çəkirdim. Mən rəssamlar ittifaqına seçəndə ki, mən necə bunu həyatda yaşaya biləcəyim? Necə? Tamamilə azad bir adam, əyalların qarşısında devirdə gezən bir adam gəlib sədr olub. Moskvadan gələnlər, umursular, bizim adamlar. Deyirlər, bu bir il qalsa, biz adımızı dəyişəcəyik. Mən tamamilə onlarla razıyam. Mənə baxanda, komitən sədr o kişi. Bu nə partiyacıdır, nə komünist. Nə mənəm, akademikdir, nə kimdir, olmaz. Mən tam razıyam onlarla, mən özüm deyilmişdirəm. Amma insanda bir his var, onun da adı məsuliyyət hissidir. O varsa, sən dünyanı çörə bilərsin. Heç mən özüm də bunu bilmirdim. Amma bax, bu təcrübə bunu göstərdi. O ki qaldı mənim sənətdə olmağıma, bəli, mən heç vaxt sənətdən ayrılmamışım və heç kimdən də
az əsər yaratmamışam. Yəni, ola bilsin, mani olub mənəm hansısa anda. Amma insan kimi və mənim yaradıcılığıma heç bir pis təsir olmayıb. Bir insana ümumiyyətlə bir yaxşılıq eləyəndə o heç də əsərdən az məsələ deyil. Başsız, deyək ki, mənim yadımdadır bir adam 30 il ev gözləyir. Hə? Və mən bu evi alıb vermişəm ona. Lab açım. O insan məndən ÇK KP Azərbaycana bir söz, məktub da ona yazdırmışdılar. Mənim əleyhimə. Şu vaxt mən sədir deyirdim. Bu evi alanda o qədər söyünürdük. Bu bilmirdi nə nəsini yazırdı. Oradan bu 30 ilə yaxın ev gözləmişdi. Dedim, sən ki elə sevinirsən, ha? Ondan böyük mənə hədiyə ola bilməz. Yer, get, sakit ol. Mərdmət də siz hər dağa onu eləyə bilmirsiniz. Hər gün bu işi görmək olmaz. Hər gün gözəl əsər yaratmaq olmaz. Amma sən yaşayırsan, gəlib ona çatanda, o işi görəndə, o sənə ruh verir. O sənə, o da əsərdir. Ona görə çalışmalısan, mən bugün də çalışıram. Qurultayda da deyirəm ki, çalışacağım, kömək eləyəm. O günü ki, gördüm mənim köməyim deyə bilməyəcək, bugün özüm çıxıb gedəcək. Təsadüfü deyil ki, Fərhad Rəssamlar İttifaqının sədri seçildi, hələ çox cavan yaşında. Və sədri seçiləndən sonra o dövrdə geniş təbliğ olmayan rəssamların sərgilərini düzəltdi. Onlar haqqında şeylər çıxdı, bukletlər çıxdı, kitablar çıxdı. Bu da çox vacibidir. Biz yorulmuşdu o köhnü rukavotsudan. Çox konservativmi, çox şey, indi atası çəkmək istəmirəm. Bizim hamımızın bir dənə niyyəti vardı, Fərhadı seçək. Cavan, perifikli bizimkilərdən belə-belə-belə. Bunu da çox elə asan dördü bunu problem. Çünki bunu tanımırlar, hökumət tanımır, çox adamlar tanımır, biz bilirik. O şey böyük, indi fakta baxın ki, siyaz oldu iki gün. Heç olmayan şey. Orada Qorxmaz Efendi vardı bizdə bir nəfər, o yaxşı belə danışandı. O ümidi dedik bunları ki, biz Fərhadı istəyirik. Axırda biri dedi ki, Fərhad axı heç partiyi də döyür. Sonra oradan Rasim durdu, dedi ki, Rusiya Rəssamlar İttifaqının sədri filan kəs, ni partiyini. Onda bunlar baxdılar birbirlərinə, onu söz deyildi. O üçün Fərhadı biz sərhət keçdi sayılırdı. O vaxtdan bir yana qədər Fərhad rukavodsudadır. Çətin şeydir rukavodsuda olmaq, çox çətindir. O eləyə bilib bunu. Demək istəyirəm, o sayıcı da o qədər işləyə-işləyə bu məmur olmadı. Ki, belə Lübov vaxt gəlginə Fərhad alıb var. Prosto cəmaat kimi, bizi kimi, yalnız kimi belə. Bir tane çinovnik görmüşüm ben, o çinovnikler. O dəhşət, ne var etdi, yakın da koymak olmazdı dəhşət. Fərhad adam olur, rəssam olur, rəssam gibi de kalır. Lübov ve Fərhad'a demiyor, Fərhad, ben böyle lazım, bu böyle böyle eləyecek. Düz şeyden gedir de söhbət. Özü de işinde səmimilik həmişə birinci olma oldu. Məhz ona görə ki, bizim rəssamlıq məktəbimiz güclüdür və bununla da rəhbərlik etdiyi ittifaq güclüdür və onun tərkibində adlar var, bununla da biz daha çox ona rəhbərlik eləyən insana qiymət verməliyik. Çünki bu sadə iş deyil. Və burada həm təşkilat işləri var, burada ədalət, böyük bir ədalət, insani keyfiyyətlər tələb olunur.
Və doğrudan da sən hərəni doğma bilməlisən. Bu, yaradıcılıq üzərində qurulmuş təşkilatın qanunudur. Hamı sənin ailəndir. Və Fərhad məhz bu istiqamətdə özünü çox gözəl göstərib. Mən görürəm də, çünki mən onlarla çox oturub dururam, rəssamlarla və bunlar mənim də ailəmdir. Sərgisi ejigodna olmuş. Amma burada demək olar ki, bizim ən yaxşı rəssamların əsərləri. Bu sərgi ümumiyyətlə açıldı. Təsviri sənət o həftəni ki keçirilir, təsviri sənət həftəsi çərçivəsində. Və hər il olur bahar sərgisi, amma bu illəri mən deyərdim ki, daha dəyərli sərgidir. Ona görə ki, biz burada çalışmışıq, bizim ən belə tanınmış, ən istedadlı rəssamların əsərlərini göstərir. Bunu ilə bu sərgi fərqlənir. Ad və ad bunlar yazılıb, çağrılıb və sərgidə iştirak edirlər. Burada hamısı layıqdır söhbətə, amma bizim vaxtımız o qədər yoxdur. И так часто они все вместе бывают, понимаете? Və bu məqsəd də o idi ki, bunların hamısı bir yerə yığma. Tək-tək onlar göstərir, aydın məsələdir. Amma bir yerdə çoxdan bunlar belə yığışmamışdır. Ona görə bu sərginin, mən deyərdim, dəyəri də bundadır. Да правда? Не можно. Спасибо. Спасибо.